görə Marqans yoxa çıxdı? Çox güclü vasitənin qadağan olunma səbəbləri. Tünd bənövşəyi rəngli kristallardan ibarət Marqans bir vaxtlar hər evdə var idi. Təsərrüfatda, heyvandarlıqda və tibb müəssisələrində, zəhərlənmələrdə, vannalarda, yaralarda istifadə edilirdi. Çox ucuz olan bu vasitə Sovet İttifaqı dağılandan 10 il sonra yoxa çıxdı. Apteklərdən yığışdı, hətta satışı qadağan olundu. Nəyə görə unikal və universal, ucuz bir vasitə insanlardan alındı? Medisina az kalium permanganatın nə üçün icad olunduğunu təqdim edir. Permanganat çox miqdarda mikrob və bakteriya öldürmək qabiliyyətinə görə elmi təyinat alıb. Onun məhlulu həm daxilə, həm də xaricə istifadə edilir. Zəif həll olunmuş məhlulu zəhərlənmə, toksinlər, bağırsaq infeksiyalarında içilirdi. 0,5% məhlulu açıq yaralar, yataq yaraları, xoralarda istifadə olunur. Yeni doğulmuşların marqanslı suda yuyulması göbək yarasını tez qurudur. Ağzı yaxalamaqla stomatit və gingivitə faydalıdır. Boğaz iltihabında qarqara olunur. Dəri allergiyaları, iltihabı səpkilərdə, dabanda çat, döyənəkləri aparır. Tərləməyə qarşıdır. Marqans zəhərli suyu da təmizləyir. Onu səfərə götürüb, quyu sularını içməzdən öncə tətbiq edirlər. Kristalın özü suda həll olunmadan insanın ağzına, boğazına, gözünə düşsə onu yandırır, yara açır. 2007-ci ildən MDB dövlətlərində Səhiyyə Nazirlikləri tərəfindən bu vasitələrin apteklərdə, hətta əldən açıq satışı qadağan olunub. Səbəb kimi onun insan həyatı üçün təhlükəli olması göstərilir. Onu düzgün saxlamadıqda və müəyyən kimyəvi reaksiyalardan marqans partlaya bilər. Partlama, tez alışma təhlükəsinə, eləcə də permanganat kaliumun tərkibində narkotik maddəyə bənzər maddə olduğundan, onu hətta gizli alıb satanda da cərimə və cəza təyin edilib. Hazırda Rusiyada həkim təyinatı ilə marqans kiçik paketlərdə 1-2 qram miqdarında apteklərdə satılır. Azərbaycanda isə açıq satışı yoxdur və çətinliklə tapılır.